Və sonda, mini futbol liqasında mübarizə davam edir. Infinity və Platinum konferensiyalarında 12-ci turun oyunları keçirilib. Bu turda əvvəlkilərdən ciddi şəkildə fərqlənməyib və məhsuldarlıq ilə diqqət çəkib. Hər iki konferensiya üzrə maçların nəticələri barədə növbəti video materialımızda. 12-ci turun görüşləri keçirilib. Infinity konferensiyasında 9, Platinum konferensiyasında isə 11 görüş olub. Rulwave Baku gəncliyi 11-0, birbaşa isə Sparta Bakunu 4-2 məğlub edib. Hazırda birbaşa Infinity konferensiyasında, Rulwave Baku isə Platinum konferensiyasında yarış cədvəlinə başçılıq edir. 12-ci turda konferensiyalar üzrə bu nəticələr qeydə alınıb.